Dostlar, bir sualla da istəyirəm açım. Sizin xahişinizdən orada xahiş eləmişsiniz. E, Qismətimdəki insan, kimdi? insan kimdir? Necə insandır? Tandığımdımı, yoxsa tanımadığım insandırımı? Kimə maraqlıdsa izləsin. Qismətinizdəki insan kimdir? Bunu baxırıq. Dostlar. Eee, onu da qeyd edeyim ki, ola bilsin siz hardasa e, videonun altında, kommentariyalarda yazırsınız. Eee, suallarda buna baxın ona bax. Mən o, mən bəzən baxmıram köhnə videoların altına. Çalışın təzə videoların altına e, hansı nə barədə açım deyə xahişincə orada yazın dostlar. Mən köhnə videoların altına baxmaya da bilərəm də, yəni üzürlüyə sayın incimina görə məndən. 3 variant olacaq. Qismətindəki insan kimdir? Baxırıq. E, tutun. Qismətindəki insan kimdir? Necə insandır? 3 variant, tutun və başlayırıq birinci variantdan. İndi kixtməticə insan. Əbəttə tanıdığınız insandır burada. Bu insanı sizin ailəniz də bəyənəcək. Yəni hətta bu adam sizin qohumunuz, qohumluğunuzla düşə bilər. Qohumunuzdur. Siz xoşbəxt olacaqsınız, bunu 100% deyirəm. Sizə çox xoşbəxt ailə həyatı yaşayacaqsınız qarşıqlı sevgi olasıdır. Bütün xeyal elədiyiniz hər şey həyata keçəcəksiniz. Tandırınız insandır, qohum əqrabadan da ola bilər. Yəni 100% olmasa da ola bilər qohum əqrabadan və yaxud da bir qohumlar sayəsində tanıya bilərsiz. E, və ailə quracaqsınız, bu adamla xoşbəxt olacaqsınız. Çox yaxşı adamdır, onu deyə bilərəm. İkinci variantda qismətənizəki insan kimdir, necə insandır? Burda da tan tanıdığınız insan da keçmişdən olan bir insan da ola bilər. Çoxdan tanıdığınız bir insan da ola bilər. Burda da xoşbəxtlik var. Çox xoşbəxt həyat sühləsdə burda. Yəni təzə bir adam deyil də deyək, tanıdığınız insandır o da. Tanıdığınız insandır. E, belə ola bilər. Ola bilər rəfiqənizin və ya dostunuzun sayəsində tanıdığınız insandır. E, və burada da xoşbəxt həyat sürüləcək, gözəl olacaq hər şey. Yaxşı da insan olacaq bu adam. Üçüncü variantda görək kimdir həyatınızdakı insan. Ha, burada da o şey var, burada e, siz nə tə diyəllər? Baxın. Karmic ski adamdır da, da bu adam sizi nə çox xoşbəxt edəcək. Nə də ola bilsin bəzi şeyləri yaşayacaqsınız qeyri-adi də. İndi hər formada ola bilər də. Bu adam və siz bu insan istəsə Afrikada olsun. O sizin həyatınız olmalıdır. Bu adam ola bilsin siz tanımırsınız? Deyə bilmərəm dəqiq tanıyırsınızmı? Çünki burada işlərmiş. Qısqanc adam olacaq ha. Ayə, elə sevgi də qarşılıqlı sevgidir. E, tanımadığınız insan da ola bilər burada, amma dəqiq deyim, tanımadığınızı deyil. Burada dəqiq göstərmir, çünki burada da karmikiskidir. Yəni nə tər deyim, karmiki insan bir-birinin taleyindəsiz, mütləq yed olmalı idiniz. Beləbəki insanın keçmiş həyatı, məsələn, biz ruhluq enerjiyayıq da. Enerji heç vaxt ölmür, heç vaxt yox olmur mümkündür sadəcə bədənlə çıxırıq, ayrı formada təzahür edirik və bu insan sizin keçmiş həyatınızda da olub, həyatınızda. Hansısa bir formada bu insan sizin həyatınızda olubdu və siz bu həyatınızda da birləşməlisiz və bir yerdə olmalısınız axıra qədər. Küç səzdərdə laşsızca nələr baş verərsə, siz heç vaxt ayrılmayacaqsınız. Heç vaxt. Bax. E, dəqiq olub bir kəlmə demim, mən istəyirəm dəqiqləşsin, tanıyırsınızmı, tanımırsınızmı konkretni yutanmırsınız, tanımırsınız. Çox varlı adam olacaq bu. Maddiyyətdən çox, çox, çox maddiyyətdən əlaqəli çox gözəl olacaq hər şey. E, belə dostlar. Burda da belə bir insan gələcək həyatınıza. Bu qədər. Suallarınız olarsa yazın. Mənə xoşdur, baxaram. Əsas odur siz məmnun qalın. Bəzi e, görürəm biraz narazılıqlar edən insanlar var. İstəyirəm xoşbəxtlik arzuluyuram dostlar, əsəbləşməyin. Bir-birimizə qarşı hörsəralı, səbirli olağın, xətrimizə dəyməyin bir-birimizin. E, Həssə bir sözü insan incimiyəsi kimi də demək olar, deyilmi dostlar? İncimiyə mənzədat neçəsəndir? Yəni hər bir insan necə də elədi. Yəni hamınıza xoşbəxtlik arzuluyuram, uğurlar arzuluyuram. Belə, çox sağ olun, izlədiyinizə görə.